Dağlıq Qarabağda baş verən son hadisələr Azərbaycan qədər Türkiyənin də diqqət mərkəzindədir. Türkiyə mətbuatının da əsas gündəm mövzusu olan konfliktlə bağlı hər gün geniş müzakirələr açılır, son xəbərlər barədə məlumatlar verilir. Türkiyə telekanallarının birində qonaq olan Türkiyə ordusunun ehtiyatda olan generalı Erdoğan Qaraquş Ermənistan tərəfinin itkiləri barədə məlumat verib. Qaraquşun sözlərinə görə, hazırda Azərbaycan ordusu Ermənistanın hava hücumundan müdafiə sistemini tam olaraq iflic edib. General həmçinin Ermənistan ordusunun 8000-dən çox əsgərinin antiterror əməliyyatları zamanı məhv edildiyini də deyib.